İnəlhamdülillah nəhməduhu və nəstaînuhu və nəstəğfiruhu və nəauzu billahi min şurur anfusinə və səyyi'at a'malin. Məyyəhdihillahu fələ mudillə və man yudlil fələ hādiyə. Və eşhedü an la ilaha illallah vəhduhū la şərəkə lä və eşhedü anna Muhammədən 'abduhū və rasulühū ammā ba'd. Allah subhəna və təala'nın göməy yardımı nəticəsində, sayəsində İmam Buxarı'nın səhihini oxuma davam edirik. 21-ci baba çatmışıq. Ə, Rahimahullah buyurur: "Babu kufran al-ashir və kufrun dunā kufr." Ə-ə əşir, yəni zövc, ər deməkdir. Yəni ərə küfr etməyin, küfr etmək babı və küfr ə, küfrdən daha aşağı küfr, belə tərcümə eləmək olar babı. Ə İmam Buxari diqqət etdisə, imanın şöbələrini say, saydıqdan sonra küfrə küfrü başa salmağa keçir. Rəhiməhullah buyurur: "Bəb küfran-ül əşir və küfrün dūna küfr." Yəni burada İmam Buxarının məqsədi onu bəyan etməkdir ki, bəzi asiliklər var ki, onlar da şəriətdə nə adlanır? Küfr adlanır. Necə ki, itaatlər Allahə itaat, iman adlandığı kimi, Allahə asilik də şəriətdə müəyyən asiliklər küfr adı altında adlanır və necə ki ə, iman iman itaat imanı artırırsa eləcə də asiliklər küfrü imanı azaldır lakin bu küfr iman buxarın burada məqsədi bu küfr Allah Taala'nın dinindən insanı çıxardan küfr deyil əksinə yəni ondan aşağı küfrdür yəni cəhənnəmdə əbədi qalacaq ağalmaya gərəkdirən küfr deyil və iman kitabında da küfrün küfr məsələlərinin araşdırılmasının yəni münasibəti məqsədi odur ki, küfr imanın ziddidir. İman Buxari imanın şöbələrini, imanın mərtəbələrini bəyan etdikdən sonra e, küfrü izah etməyə keçir. Nəyə görə? Çünki küfr imanın ziddidir. Yəni kamilikdəndir ki, əgər imanı öyrənirsənsə, imandan çıxardığın şeyləri də və imanın ağzıstər şeyləri də öyrənməlisən. Və Məqsəd burada əsas odur ki, iman, bəli, asiliklər imanı azaldır. İmanı azaldsa da, lakin onu asiliklərə edən imanın ziddi olan küfrə, şirkə düşmür. Yəni şü necə İmam Buhari burada buyurur, küfrdən küfr. Yəni aşağı küfr, kiçik küfr adlanır və o Allah Allahın dinindən mürtəd olaraq dindən çıxan küfrdən sayılmır və bu babda da bununla İmam Buxari kimi rəd verir, Xavarizlər rəd verir. İnşallah Xavarizlər haqqını danışacağıq. Küfrdən danışanda qeyd etmək lazımdır ki, küfrün eee küfrün əsl sözün lüğəti mənası əsitr əs və taxtıya demək. Sitr yəni örtmək, taxtıya qapağı taxt edirlər. Bir şeyi örtən. Və ona görə də məsələn ərəblərdə gecəyə kafir deyiblər, sonra əkinçiyə kafir deyiblər. Nəyə görə? Çünki o topu toxumu yerinin altına qoyur və onun üzünü örtür. Ona görə kafir deyiblər. Gecəni də zülmətlə bürüdüyünə görə gecəyə də kafir deyiblər. Və Ərəblər paltar, yəni zirə, zirəhin paltarın bədəni qorumaq üçün geyinilən zirəhə hansı ki paltarın üzərindən geyilir, ona da kafir deyirlər. Çünki bədəni və paltarın üzünü örtür. Və küfrün də növləri var. Məsələn, Ərəblər lüğətdə deyəndə fulan kafara ni'məta, yəni Neymətə küfr etdi, yəni neyməti gizlətdi və ona şükrünü vermədi. Və bu küfr deyəndə bilinməsin ki, yəni həm küfr deyəndə Allah Subhanahu taala küfr nəzərdə tutula bilər, böyük küfr, və həmçinin mal, ne neymət və başqa şeylərə də, yəni küfrdən aşağı küfr deyildikdə ki, o küfrdə nəzərdə tutula bilər. Sonra küfrün növləri var, yəni orada geniş danışmaq ehtiyacı yoxdur. Məsələn, növlərdən inkar küfrü, Necə ki insan həm qəlbiylə, həm dilinlə küfr edir, inkar edir. E, bu yalançıların, kafirlərin, müşriklərin küfrü kimidir. Sonra küfrün növləndən e, küfrün, küfrün növ, növlərindən cuhud küfrüdür. Hansı ki qəlbiylə bilir, lakin diliylə qəbul etmir, inkar edir, İblisin küfrü kimi. Sonra küfrün növlərindən inad küfrüdür. Hansı ki e, Yəni dilinlə qeyd edir ki, mən bilirəm ki, bu düzdür və qəlbinlə də etiraf edir, lakin imana girib girməyi, imana boyn əyməyi inkar edir, necə ki, Əbu Talibin küfrü kimi və həmçinin küfrün də növlərindən nifaq küfrünü misal gətirmək olar, hansı ki, münafıqların küfrü dilinlə imanı izhar etsə də, qəlbində nə var? Küfr var. Və burada başqa küfrlərdir, küfr-bəraə, məsəl üçün Allah subhanə və təala küfr bara nədir? Yəni e, bara yəni uzaq durmaq küfrü. Küfr bu mənada gəlir. Yəni şeytan necə deyir? İnni indi kəfərtü məşrəktumun mə min qabl. Nə deyir? Cəhənnəm əhlində deyir mən sizin məni Allah şərək qoşmağınızdan küfr etdim. Yəni onlardan bara uzağam. Və küfr böyük küfrlər yəni növləri çoxdur. Bu barda ki bu qədər kifayətlənək. Və İmam Buxari sonra sözünə davam edib buyurur. Fih ya'na bi Said al-Khudri an-Nabi sallallahu alayhi və sallam. Burada işarə edir Əbu Said el-Xudriin rivayət etdi ki, hədisə, o hədisdən sonra inşallah gələcək hansı hədisdir? Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Yə məəşərün nisa, təsadduqna, fə inni uritukunna aktaru əhlün-nar." Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, ey, nisa, ey qadınlar toplumu, sədaqə verin. Mən sizi, siz mənə göstərdiniz və Cəhənnəm əhlinin çoxunu sizdən gördüm. Və sonra Peyğəmbər sallallahu əleyhi və səlləm sözünün davamında buyurur, soruşurlar nəyə görə? Deyir ki, "Təksurünnə əl-lən və təkfirnəl-əşir. Siz çoxlu lənət yağdırırsınız və əşir, əşir deyəndə zəvcə küfr edirsiniz. Məra'et min naqisatin aqli və dini əzəbəli ləb-ül-rəcəl-ül-hazim min ihtəkun həc nahrına qədər. Yəni şahid olun hissəsi odur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, siz ərlərinizə, zəvcə zəvcələrinizə zövcəl küfr edirsiniz. Ha burada bu hədisdə açıq-aydın nəyə dəlil var? Açıq-aydın xavarizilərə dəlil var. O kəslər ki, günahlara görə, böyük günahlara görə insanları təkfir təkfir edirlər və hər hansı bir kəbir, böyük günah sahibi, böyük günah baş verən bir insan, yəni böyük günahə girən bir insan və yaxud şəriətdə müəyyən küfr adlanmış böyük günahlara girən insanları xəvarsızlanırlar, təkfir edirlər və burada açıq-aydın olaraq hardandır? Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Təkfür nələşir?" Deyir ki, "Zövqcə ərələbizə küfr edirsiniz." Amma sonra onlarla qabaq nə demişdi? Təsəddəqnə. Deyir, sadəqə verin. Əgər bula böyük küfr etsəydilər, peyğəmbər salsan deyər ki, imana girin. Ləylətun Məslimən olun. Yəni müəllim qeydim Məsliməndən sadəqə qəbulun, peyğəmbər salsan olar, deməz sadəqə verin. Və burada açıq edir ətdi ki, bu qadınlar nə etdilər? Kafir olmadılar. Və bu da xavazlərə nədir? Birbaşa rəddiyyədir. Sonra İmam Buxari 29-cu hədisi gətirir, buyurur rahimehullah Qal hadəsə Abdullah ibn Maslamə, Abdullah Maslamə keçmişdir el-Qanəbi, an Malik ibn Anas yani an Zeyd ibn Aslam, bu da təbiinlərdəndir, Hicrətin 136-cı ilində həyatı dəyişib, çox hədis rəvayət edənlərindəndir. En Ata bin Yasar. Ata bin Yasar böyük təbiinlərdəndir, Hilali. Eee Peyğəmbər sallallahu əleyhi və səlləm zəvcəsi Mümminlərə Nasə Meymunənin məvləsidir, yəni azad olmuş quludur. Eee yəni İmam Fəqih çox hədis rəvayət edənlərdən hafizdir abidlərdəndir. Yəni məşhurdur. Öz elmi ilə, zühdü ilə, hipsi ilə. Buyurur Atə bin Yasar, An ibn Bəsin radiyallahu anhuma qala qala Nəbi sallallahu alayhi və sallama uritu'n-nara fa idha aktharu ahliha an-nisao. Peyğəmbər sallallahu alayhi və sallam buyurur ki, mənə Cəhənnəm göstərildi və onun əhlinin əksəriyyətini qadınlar olduğunu gördüm. Burada dəlil var ki, Yenə burada Muətəzili irad etdi yə var. Çünki Muətəzilə deyir, nə deyir? Dillər cənnət və cəhənnəm hələ yaradılmayıb. Amma bu dəlildir e, ki, Pe Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, mənə cəhənnəm göstərildi. Dəlildir ki, artıq cəhənnəm nədir? Mövcuddur, yaradılmışdır. Həmçinin cənnət də. Ə Yakfurn Peyğəmbər sallallahu buyurur ki, küfr edillər. Yəni küfrləri səbəbiylə cəhənnəmdədillər. Qilə, ayaq furna billə Peyğəmbər sallallahu əleyhi və səlləm soruşdular ki, Allah'a küfr edirlər. Qalə kurnəl əşir buyurur ki, sallallahu əleyhi yani yani və səlam yox, yəni əşirə, yəni arlanı küfr edirlər. Və ya kurnəlihsən və həminsin yaxşılığa küfr edirlər. Lau əhsənte ilə ihtahunnə dahrə dahrə, sonra raət minke şeyən qalet ma raət minke xeyrən qat. Məhəmməd Peyğəmbər sallallahu əleyhi və səlam onları vəsf edərək buyurur ki, yəni izah ver, nəyə görə yəni zövqcə küfr edirlər. Deyir ki, onlara onlardan birinə dəhər, yəni uzun zaman bizim də tərcümə desə ömür boyu yaxşılıq et. Sonra səndən şeyən, burada şeyən, yəni bir xoşa gəlməyəcək. Sən tərəfindən bir təqsir, nəsə bir diqqətsizlik, nəsə bir yaxşı xoşuna gəlməyən iş görsə, deyəcək nə deyir? deyir? "Səndən heç vaxt bir xeyir görmədim." Yəni ərinin ona olan bütün illər boyu ehsanını, ona olan yaxşılığını bir anda eynicə inkar edəcək. Və burada bəzi alimlər deyir ki, ə, bu əksəriyyət qadın cəhənnəm əks, əhlinin əksəriyyəti qadındısa, cənnət əhlinin əksəriyyəti qadındır. Nəyə görə? Çünki hər bir kişiyə 2 ki nə qadın var. Bu dəlildir ki, cəh, cənnət əhlinin əksəriyyəti qadındır. Ə, yəni yakfurna bilə biləşir, bil yəni ərlərinin olan küfrü, ey, əllərinin olan nimətini endirlər, inkar edirlər. Şeyx buyurur ki, ağıllarının zəifliyinə və məarifələrinin azlığına görə. Sonra Yakfurna buyuru sallalləhə və Yakfurna Əli İhsan sözünə gəlincə İhsana küfr edirlər. Yəni burada nədir? İhsana niymətə küfr. Yəni şükr etməmək. Yəni cəh küfrü deyil, Allah inkar küfrü yox, İhsana, yaxşılığa küfr etmək, yəni yaxşılığı etiraf etməmək. Kiminsə sənin zəhmətində olan ihsanını, yaxşılığını etiraf etməmək, qəbul etməmək. Və bu da şək yoxdur ki İslam dinindən çıxartmayan küfrdür. Necə Abdurrahman ibn Şibl, rayı mallahu anhu buyurur, qala qala Rasulullah sallallahu alayhi və sallam. Peyğəmbər sallallahu alayhi və sallam deyir ki, peyğəmbər sallallahu alayhi və sallam dedi: "İnnel fusaqa hum ehlun nar." Dedi ki, füsəqlar, fasiq sözünün yəni ki, e, daha şiddətli formasıdır. Füsəq yəni çoxru fasiqli edən. E, Füsəq Ağetan fısaklar, cəhənnəm əhillər. Fəqir ya Rasulullah və men el-fısaq. Soruşurlar ya Rasulullah, fısaklar kimdir? Qalən nisə. Buyurur ki, sall olsun qadınlar. Fə qala rəcün ya Rasulullah, əvələsnə. Ümməhatuna və xəvatuna və əzvajuna. Məgər onlar bizim analarımız, bacılarımız və zövqcəlerimiz deyilmi? Qaləbələ. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, bəli, və lakinnə hunna, lakin onlar idə uteynəlm yaşqurun onlara veriləndə şük etməzlər və izə butulina ləmsəbrn və onlara bəla üzvəldikdə də səbir etməzlər. Hafiz buyurur ki, e, İbn Həcər, yəni Hafiz deyəndə birincisi ki, İbn Həcər rəhiməhullah e, buyurur ki, asiliklər e, küfr adlanır, lakin küfr adlansa da onları, yəni dindən çıxardan küfr yox, e, kiçik küfrdən nəzər tuta bilər. Necə ki Burda xassaq kufran-ul-ashir. Burda deyir kufran-ul-ashir, yəni zövcüyə küfrün xass olaraq gəlməsi kimi. Digər günah növlərindən arasından. Və burda da şeyx deyir ki, e, həfiz deyir ki, burda peyğəmbər sallallahu əleyhi və səlləm küfr-u ashir sözünü istifadə etməyində gözəl bir məna var, gözəl bir diqqət var. Yəni diqqət çəkəsi yer o. Nəyə görə? Hamımız yığın bilir sadəsi, peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, əgər siz birinə la umirtu Ləv onartu <laughs> ahadan an yescuda li ahadin la amartu al-mar'ata an tascuda li zawjiha. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki, əgər kimdən kiməsə səcdə etməyi əmr etsəydim, qadına əmr edərdim ki, zövc ərinə səcdə etsin, min idami haqqi alayha onun üzərində ərinin olan böyük haqqına görə. Və la tajidu halavata al-iman hatta tu'diya haqq zaujiha. Fə qadın imanın şirliyini dadmaz hətta zövcünün ərin haqqını verməyincə. Və bu hədisə baxsaq Allahu subhə və təala Peyğəmbər sallallahu əleyhi və səlləm eee yuxarıda keçdiyim səcdəsdə. İndiki hədisdə daha doğrusu qadının e, ərin haqqını Allah təala öz haqqından nəyinədir? Bir yerdə gətirdi. Yəni deyir ki, imanın şərlini, tixirlənini tapmaq, hətta ərin haqqını verməyincə. Yəni Allah ilə imanın şərlini tapmaq, hətta ərin haqqını verməncə. Əgər qadın ərin haqqına nə düş, nemətində küfr edirsə, ərin nemətini, ərin haqqını qəbul etmirsə və oxdurnaqsa yol versə, Şu şunu vermirsə bu dəlildir ki, o Allah Taala haqqında da nə olacaq? Səhlənkarlılıq, yüngül yanaşacaq. Və ona görə də bu ona nə deyilib? Küfr deyilib. Və qeyd etdiyimiz kimi lakin bu küfr hansı küfrdür? İslam dinindən çıxartmayan küfrdür. Necə ki başqa bir hədisdə sabit olub. Allah Subhanahu Taala deyirlər: "Yandırullah ilə-l-mar'at ilə-mraatin la teşkuru li zawciha." Allah Taala "Və ləhiyya la tastağniyənhu." Yəni ehtiyacı olduğu halda, yəni onun belə bizim dil desək, onun əlinə baxdıqda halda, ondan aslı olduğu halda olduğu ərinə şük etməyən qadına Allah Taala baxmaz. Və Allah Taala baxmaması nədir? Bu göstərir ki, böyük günahlardandır. Ee, sonra növbəti babımıza keçirik 22-ci bab. İmam Buxari buyurur: "Və bunun el-ma'asimin əmr-il-cahiliyyeti və la yukefferu sahibiha biirtikabihā illə bişirk". İmam Buxari buyurur ki, məasiyyə asilik, cahiiliyyə işlərindəndir. Və onu edən asili ə, edən asilik ondan elə bir ki, çıxan ə, bir kəs şirkdən başqa bir şeylə təkfir olunmaz. Yəni asilik edən şəxs təkfir olunmur, hətta şirk edənə qədər. Bu babda, həmin bu bab həmin kimərə dədir? Xavarizlilərə bu mu'taziliə rəddiyyədir. Eee və, e, və e, nəyə görə? Çünki onlar e, deyirlər ki, məsəl ki, görükün asabilləri əbədi cəhənnəmdə qalacaqlar və əgər cəhənnəmə girdisə cəhənnəmdən çıxmaq yoxdur. Amma bildiyimiz kimi Quran sünnə hamısı onların əksinədir. Necə ki, Mənbuxari onlara bu ayəni dəlil gətirib sözünə davam edir, buyurur, Rəhiməhullah kitabda dü qaulü nəbi sallallahu əleyhi və səlləm peyğəmbər sallallahu əleyhi və səlləm bu sözünə görə innəka imruun fike cahiliyyə gələcək indi səhabə üçün deyir ki səndə cahiliyyə xüsusətləri cahiliyyə işləri əməlləri qalmışdır və qaulü nəbi sallallahu əleyhi və səlləm və qaulullahü təala və allah təala bu sözünə görə imam buxarının sözü bu davam eləyir innallaha la yəğfiru şirəkə bihi və yəğfiru mədu nə dəlikə mə yəşə necəki bu ayə kimlərə deyilir hava zələt deyir. Çünki Allah təala buyurur, Allah təala ona şirk qoşmağı bağışlamaz və ondan aşağı n istədiyinə başlayar. Yəni burada e, Murad bu ayədə Murad, yəni kim bu halda ölərsə, tövbə etmədən. Çünki əgər tövbə etmək burada nəzər tutulsaydı, onda şirklə digər günahları ayırmağın mənası qalmazdı. Yəni Allah təala deyir ki, tövbə ilə əgər bu tövədirsə ki, tövbə Elena aittdi. Onda Allah, yəni bu ayənin xüsusiyyətinə qaldı ki, Allah Taala burada şirki qeyd eləyir. Başqa günahlardan da əgər tövbə etsək lazımdır, ölməmiş. Onda bu ayəni seçməyin, yəni şirk növbələri arasında fərq olmadı. Əksinə burada nədir? Burada məna tövbə etmirib ölənə aittdi. Yəni tövbə etmirib ölən bütün günahları Allah Taala istəsə bağışlayar, ancaq şirkdən başqa. E, Xavariclər e, bilirsiniz, yəqin biraz məlumat verəyəm. Xavariclər Ən qadim firqələrdəndir əməli olaraq. Hətta başlanğıcı kimdəndir? Zulxuveyrədən. Hansı ki, Peyğəmbər sallallahu əleyhi və səlləm mal böləndə Peyğəmbər sallallahu sellem, nə deyir? Ey dəliyə Rasulullah. Deyir, deyir ədalətli ol ey Rasulullah. Və Peyğəmbər sallallahu sellem, deyir ki, bunun və xurucun dıdihadə, bunun belindən, bunun əslindən çıxacaq. Ona görə xəracedir, yəxruc deyir, ona görə adl xvariz adlandırıblar. Həmçinin Ondan sonra Əliyyə adama qarşı Sıffin döyüşündə çıxıblar nəyə görə? Allahdan başqasına deyiblər ki, Allahdan başqa hakim təyin etdin və onu buna görə təkfir eliyiblər. Onların adları çoxdur. Şurra var, Əzəriqa var, Nafi ibn Əzraqa görə. Sonra e, İbadiyyə var, hal-hazırda mövcuddur. O da şahs adıdır. Sonra Həruriyə var, yerə görə nisbət olunublar və indiki günümüzə qədər xavarizlər <coughs> müəyyən hallarda, müəyyən başqa formalarda olmağa davam edirlər və özlərini indi də o vaxt adlandırdılar. Cəmiətul Müslimîn əhdinəyə qədər bu adı var. Cəmiətul Təqvir vəl-Hicra. Biz də deyirik təqvirçilər məsələn. Və onlar adlarını müsəlman xalan qoysalardı, onların yəni İslam yoluna, müsəlmanların yoluna irəlidən geridən heç bir əlaqəsi yoxdur. E, necə ki Abdullah ibn Abi Aufə e, Elə bir ki səhabə buyurur ki, Səid ibn Cuhcuhan Cüm təbiin buyurur ki, radiyallahu taqəlləmə kunnə nuqatil xavaric. Deyir ki, biz xavarcların döyüşürdük. Və mə Abdullahi ibn e, Əbi Əufa ulamun lahiqahu. Və Abdullah ibn Əbi Əufa da biznədir onun dir quləmi, yəni qulu. Onlara gedib qoşulur, xavarclara qoşulur. Fənadahu və hu fi zalikəş şat. Bedir onlar tərəfdən də onu çağırırlar ki, Qoləm isarı ki, ya Feyruz, hədə məvlək Abdullah ibn Öufa. Diray, diray Feyruz, bu sənin məvləndir, Abdullah ibn Öufa. Gə qayit bizə də, yəni dön biz tərəf, onlara keçmə. Faqala ni'ma rəculu wa huwa huwa law hajer. U məvləsi deyir ki, uşaq, deyir ki, gözəl kişidir, kaş keçrət eləyidi. Yəni Məslimə bizdən onlar kafirdlər, biz tərəfə Məslimanlar icrət eləyərdi. Subhanallah, o günkü bugünkü necə yaxındır. Qaləmə yaxar. Qaləmə yəqul yəqul du'ullah. Onda sahabe Abdullah ibn Abi Ufa deyir ki, Allahın düşməni nə dedi? Yəni öz o mövləsinin Allahın düşmənidir. Qala yaqulu ni'man raculun law hajar. Deyirlər ki, deyir ki, nə gözəl kişidir, əgər hicrət etsə idi. Yəni insan kim yaxşı insandır, kaş ki bizə qoşula idi bu mənalada. Faqala hicratun ba'de hicrati ma rasulullah sallallahu alayhi və sallam 3 dəfə. Deyir peyğəmbər sallallahu alayhi və sallamla 3 dəfə e, peyğəmbər sallallahu alayhi və sallamla hicrətdən sonra bir də hicrət, üst sözünü 3 dəfə təkrarlayır. Səmiyt Rasulullah sallallahu əleyhi və səlləm deyir ki, peyğəmbər sallallahu səhəbədir. Yəni hədis gətirir bir baş dəlildir. Deyir ki, peyğəmbər sallallahu əleyhi və səlləm belə din eşitdim. Tubə limən qətələhum fa qətəlu və qətəluhu 3. Deyir peyğəmbər sallallahu səlləm belə din eşitdim ki, onlarla döyüşən, onları öldürənlərə tub olsun. Va qətəluhu 3. Və deyir onu onları öldürdülər, döyüşdülər onların 3 dəfə. Yəni 3 dəfə deyir. <coughs> yəni xavaclar əgər artıq silah qaldırırlarsa və bu onların adətidir, birinci danışırlar. Əgər imkan düşsə, artıq nə edirlər? Xuruizellər sözlə, sonra silahla və Allah qorusun, axırda haralara gedib çıxır. Və onların məsəbbləri məşhurdur. Yəni ən böyük məşhur olduqları şey böyük günahlara görə təkfir etməkdir. Necə deyiblər ki, "Kim Allahəhsə olsa, o kafirdir." Hansı ayə ilə? Hansı ayə ilə hüccət? Həman yəlin yaqun bi məənzələ fə ulaykumul kəfirun. Bu ayəni, yəni indiki təqvilçilər də dəlil gətirir. Allahdan başqasının hökmü kafir, yəni Allahdan başqasının qanunu ilə hökm etməyə kafir görmək məbunundan o vaxtki Xvarizlər də eyni şeyi gətirmişlər. Yəni bu ayəni deyiblər ki, kim Allahın hökmü ilə hökm etməsə, bu ayə dəlildir ki, o kafirdir. Çünki günah eləyən Allahın hökmü ilə hökm etməmişdir. Deməng nədir? Kafirdir. Amma İmam Burtubi və başqa hamısı buyurur ki, biz bilirik ki, Burda söhbət əgər kimsə Allah Taala'nın dinini o başqa qanunla razı qaldığı halda Allahdan din dəyişərsə, bu ona aiddir. Və əgər kimsə rüşvətə görə, havasına görə, asiləyə görə din dəyişərsə, ey, küf Allahdan başqasını gümürəksən nədir? Asidir, günahkardır, Allah Taala'nın istəyi altındadır və İslamdan çıxmır. <coughs> yəni azap onların bəziləri qəbr əzabını inkar eləyiblər, şəfaət inkar eləyiblər ə İsa bin Dəccalın gəlməyini inkar ediblər və onların başqa-başqa müxtəlif sözləri çoxdur. Əbu Beyt Qasimə salam rahimehullah bilirsiniz də 7 fəqihdən biridir. Buyurur. Yəni bu böyük günah sahiblərinin təkfir olmasının dəlil-əksəlehinə olan dəlilləri zik etdikdən sonra və küfr işlənəndə biz qeyd etdiyimiz kimi küfr işlənəndə nə nəzərə tə ol sözləri qeyd etdikdən sonra buyurur ki, bizə görə bu bu, də, bu hədislər hamısı belə yazılır. Yəni məsələn, hətta bura aidd-i men fe'ələ kədə və kədə fəleysə minnə. Bilirsiz peyğəmbər sallalləhun deyir ki, məs kim belə desə bizdən deyil. Eə bu, yəni peyğəmbər sallalləhun bizdən deyil deməsi. Yəni onun İslamdan deyil, bizim dindən deyildir, deyil deməsi deyil. Əksinə deməkdir. Yəni bizə itaat edənlərdən, bizim sünnəmizi qoruyanlardan, bizim yolumuz gedənlərdən deyil. Və həmçinin bura aidd-i küfr, şirklə, küfr, şirk adlanan bəzi günahlar var ki, hansı ki onlar da imanı insandan tam aparmır. Eee şeyx buyurur, həmin Əbū Bəyəd Əl-Qasım (s.ə.s) buyurur ki, məsələn, "أَخَافُ مَا أَخَافُ عَلَى أُمَّتِي الشِّرْكَ الْأَصْغَرُ" deyir ki, ümmətim üçün ən qorxduğum hədis məşhurdur. Nədir? Kiçik şirkdir. Eee və Peyğəmbər sallallahu əleyhi və səlləm bu bu feili adlandırdı. Şirk adlandırdı. Və amma bu özü də bu şirki kiçik olaraq vəsfləndirdi. Bu o deməkdir ki, şirkin nələri var, növləri var. Kiçik şirk də varsa, deməli nə də var? Böyük şirk də var və o insanı İslamdan çıxartır. Bu şirk isə çıxartmır. Necə ki, Abdullahdan gəlib Məhsuddan buyurur: "Ər-riba bid'atu musittuna baban və şirk mislə zalik." Deyir ki, riba, salam 60 neçə şöbədən ibarətdir və şirk də onu kimi. Şirkinin də növləri var. Eee, necə ki günahlar da qeyd etdikimiz kimi, günahlar da növbə-növdür. Bəziləri şirk və küfr adlanıblar. Və bu əlbəttə ki Allahla yanaşı ilah götürən şirki kimi deyil. Və şeyx buyurdu ki, bunun mənası, bu hədislərin mənası, yəni axlımışlıqların axlaqla xlaqlanmaq müşriklərin yolu ilə getmək, müşriklərin xasiyyətini götürmək, onlarla oxşamaq mənasındadır. Əsla və əsla insan müşrik oldu, İslamdan çıxdı mənasında deyil. Necə Şeyxdəmin ayəm dəlil gətirir. Və mələm yahqum bima anzala Allah fa ulayka humul kafirun ayəsini İbn Abbas bu ayənin təfsirində deyib, leysa bi kufrin yanqulu anil millə. İslamdan millətdən çıxardan kəfir deyil və qala Ata bin Abi Rabah atada buyurur, rahimehullah, kufrun dunakufur. Yəni İsmanov fikir versə, sələf və əhlüs sünnənin hər bir məsələdə, hər bir şəriətin vergülündə nəyi var? Dəlil var. Öz başına, öz havasına heç nə demir. Hər şey dəlilləndir. Qeyd etdiyimiz kimi. Ə belə buna aid hədislər çoxdur. Misal çəkmək olar. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Ə səlatətun min əmril cəhiliyyə. Ətən filənsə və niyəha və ənvə" Yəqin məsəl salsam buyur ki, üç şey var ki, cahiliyyə əmtələrindəndir. E, ənsab, yəni belə deyək də, nəslə, dədəbabıya tanitmək, bizim deyəsə ilişmək, söymək, niyə hə, ölüm üçün vaşvan qopardmaq və ulduz, ulduza baxmaq, bu nəcimlik, yəni ulduzla hərəkət et etmək. Həmçinin hədis Hayatül münafiqun tələsin münafığın misalı üç münafığın əlamətləri üç cürdür əgər həddə kəzb kəzb elə axirəyə, yəni bu deməkdir ki, kim yalan danarsa son oldu, münafıq kəfir oldu. Həmçinin hədislərdən hansı ki, ətirlənən qadın çölə çıxıb bir qoymun yanından keçəndə peyğəmbər sallasam, əgər o qoymunu iyin hiss edirsə, ətirli, peyğəmbər sallasam nə deyir? Ənnə həzəniyə deyir ki, o zinakardır. Bu əlbəttə ki, hər bir ikisi bu zina, o öldürməyə daşqalaq olmağa gərəkdirən zina deyil. Və bunlar hamısı baxmayaraq ki, şirk və küfr adlanıb amma islam ehkamını insandan aparmır və onu edən e, riddə ilə mürtəddi ilə islamdan çıxmır əhlisindən ittifaq ilə. E, əsərlər əsərlərə gəlincə sahabelərdən barədə əsərlər çoxdur. E, Osman el-Hindi Əl deyir, əl-Nəhd deyir ki, "Dəxəltu alə İbn Əbdəmsud." Deyir ki, İbn Əbdəmsudun yanına daxil oldum. "Wa huwa fi beytil məli Kufə." Yəni Kufədə beytul malın üstündə idi. Fəsəm sem yahyu yaqub və Samir tə yuqul və dil onu belə din eşitdim. La <laughs> yablugu bi'abdin kufran və la shirkan hatta yadhbah li ghayrillah au yusalli li ghayrih. Deyir ki, qul küfr və ya şirk edəndə çatmaz, hətta Allahdan başqasına qurban kəsmincə və Allahdan başqasına namaz qılmincə. Yəni açıq-aydın küfr. Qala ana bi Sufyan qala javartu <laughs> ma Cəbir ibn Abdullah, Cəbir ibn Abdullah ilə dil danışı oldu, yoldaşlıq elədim. Bə Məkkədə sitə təşur, 6 ay Məkkədə. Fəsəələhu racu, raculun. Həl kuntum tusammuna ahadan min ehli qibləti kafira? Bir kəndən soruşdu ki, qiblə əhlindən birini heç kimsə kafir dedinizmi? Adlandırdığınız qala ma'a ad Allah. Dedi ki, Allah qorusun. Qala fehəlt tusammunahu müşrikan? Yəni müşrik adlandırdınızmı? Qala la. Dedi ki, xeyr. Vəh bimunabihdir ki, qala səhəbə Cəbirən. Cəbirdən soruşdum. Həl fil musallin min dawaqit? Namaz qılanlardan tağutlar varmı? Qalə. Vesəaltu hal fihim müşrik? Qalə. Lə. Soruşdum ki, onlardan müşrik də varmı? Qalə. Dedi ki, yox. Bu kimə rəddiyədir? İndiki təkfir cəmaatı, hansı ki, müəyyən günah sahiblərini, bayaq kansər müsəlmanların hakimlərini, yəni Allahdan başqasının, başqasının qoyduğu qanunlar hökmürmək bəhanəsi ilə İslamdan çıxardılar onlara qarşı çıxmağa həvəsləndirirlər. Əlbəttə bunların hamısının məqsədi dünyadır. Necə ki Həsənə bəsdən soruşurlar, deyir ki, xavariclər haqqında nə fikirləşsən? Deyir ki, onlar dünya əhlidir. Deyirik ki, necə onlardan birisi namaz qılır, oruç tutur, belə Allah üçün vuruşur. Həsən deyir ki, onlara hakim namaz qılmağı qadağa eləyir, deyir yox. Deyir oruç tutmaq qadağa eləyir, deyir yox. Həcc etmək qadağa eləyir, deyir yox. Deyir onda nə üçün vuruşurlar? Niyə üçün vuruşurlar? Yəni dünyada nəsi çatmır, naqislik var, ona görə vuruşurlar. Yəni dünya əhlidlər. Və bu dəlillər, səhabələrdən dəlillər hamısı onu göstərir ki, insan açıq-aydın dilinlə, əməlinlə 100% heç bir şübhə qalmadan şirk eləyirsə və boyun qalırsa, o halda insan nə olur? müşrik olur. Və Tavus buyurur ki, İbn Ömərun yanında Havac də zikr olundu. Faqilə innahum yüş yüşərrikunannas. Qalə la yakunu müşrikīn hattə yaqulu mathnə. İbn Əmrə deyirlər ki, xavariclər insanları deyirlər ki, onlar Allahə şirk qoşur və onda İbn Əmr deyir ki, onlar müşrik olmazlar. Hətta yaqulu nəsənə. Hətta deyir iki Allah demincə. İki Allah demincə, yəni bu açıq-aydın küfr demincə müşrik olmurlar. Və kitab və sünnədə xavariclərin bu xəbiz firqənin məz məzəmmət haqqında çoxlu dəlillər var idi olmuşdur. Eee necə ki Səəd <coughs> buyurur ibn Abi Waqqas fi qaulih taala Allahu taala bu sozu var yuzillu bihi katira baqara suresinde ki Allah taala onunla coxluq nazirir qala xabaric. yani el khabarij yani khabarijleri hazirladir ve Musa bin Sa'id ki qala sa'altu abi yani Sa'id bin Waqqastan qultu qaulahu taala alladhina yanqusun yanqudun ahdallahi min ba'di mithaqi Allahla ehd kesendən sonra onu pozurlar ayesi hakkında qala humul haruriyya deyir ki onlar haruri haruri kimdir xavaclardan bir adıdır. Yəni bu ayələr kimə aiddilər? Xavaclara aiddilər. Həmçinin eee Humeyd ibn Mehran el-Maliki el-Hayy el-Hayyat qala səəltü Aba Qalib deyir ki Aba Qalibdən soruşdum: "Ya yuhalladene amanu la tattakhizu bitanan min dunikum" Al-Imran surəsində deyir ki, ey iman gətirənlər özünüzdən başqasının, yəni sizdən başqasının, yəni başqa din sahiblərinin özünüzdən başqasını özünüzə yaxın dost götürməyin qala buyurur ki onda qala haddathani abu abu umama deyir ki abu umam radiyallahu me'ahüət etmişdi peyğəmbər sallallahu əleyhi və səlləm humul xavaric peyğəmbər sallallahu birbaşa deyir bu ay kimlər haqqındadır xavariclər haqqındadır yəni bu böyük ağır söhbətlərdir yəni xavariclər məzəmmət olması haqqında həmçinin yenə əbulqəlib deyir ki sami'tu abə umamətə abu <laughs> umam andi belə din eşitdim peyğəmbər sallallahu əleyhi və səlləm nə rivayət edirdi fa ammal ladin fi qulubihim zeygun feyetbi'una ma teshabe minha Yenə Al-Munsur surəsində qəlblərində zeyx əyirlilik olan kəslər mütəşabiin dalına qaçarlar. Deyir ki, dedi kimlər də onlar qaləhumul xəvaric. Deyir ki, onlar xəvaricdərdi. Yəni şiddətli ayələrdir. Şiddətli vəidlərdir Allah qorusun. Və fi qawlih yawma yamb yamb tabyiddu wujuhum və taswaddu wujuh. Yenə Al-Munsur surəsində həmin gündüzlər ağalacaq, üzlər qaraqara olacaq. Əbu Əbu Məmmə buyur ki, humul xəvaric. Kimlər ziqarılacaq? xəbarların səvəhullah. Allah onların gün qaralsın. Ən hmm. Əbu Əbtufeyl qala səal tə Əbdullah ibn Əl-Kəva. Al Ali yandır ki, üzr istəmirəm, səal Əbdullah. Deyir ki, Əbdullah ibn Kəva Əl-dən soruşdu ki, an qavlihi qul hal nunəbbikuqum biləxsarina əmala, Kəfsurəsində ki, əməlləri xüsranla uğrayanlar barədə sizə xəbər verinmi? Onlar kimdir? Əli dedi ki, qala antum ya əhl ya əhləl harura, Ə, harura. Bu saytdə Hərü <harr> əhl, yəni əhvaldadır bu ayə səittir. Yenə e, Qalataytü Səid ibn Cümhən deyir ki, Səəitü Abdullah ibn Əvfa. Abdullah ibn Əvfanın yanına gəldim, fə səlləmtü əli və salam verdim. Fə qələ mən əntə və məndən soruşsan kimsən? Dedim ki, Səid ibn Cümhən və buyurdu ki, mə fəələbuk. Ata necədir? Qultu qətələt qətələtul əzəriqə. Az Dedi ki, onu əzəriqə öldürdü. Əzarqənə yani xavacdan bir aday. Xavaclar öldürüb. Qala la'nallahu al-azariqa. Allahu akbar. Deyir ki, əzarqə yani Allah lənət eləsin. Yəni xavaclar başa lənət oxuyur. Mərrəteyn və ya 3. 2 və ya 3 dəfə təkrar edir. Allah deyir onlar lənət eləsin. Qala haddathana Rasulullah sallallahu alayhi və sellem və onda hədis rivayət edir ki, peyğəmbər sallallahu alayhi və sellem zəvait etmişdir. Innahum kilabun linnar. Onlar Cəhənnəm əhlinin nəidir? Köpəkləridir. Qultu al-azariqa vahdah amul khawarij kulluha? əməl xəvariclər küllə deməns soruşdum tək əzariqadan aiddlər yoxsa bütün xəvariclərə qaləbəl əl xəvaric küllə dediki bütün xəvariclərə aidddir. Yəni bu hədislər, bu səhabələrin sözləri xəvariclərin necə də pis firqə olduqlarını, necə də Məslimənin başına bələ olduqlarını və Allah Subhanahu taalanın qəzəbinə çağırdıqlarını göstərir. E